Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, buyurun baxın. İkinci qarına. Bax belə bir cinsinək satılır, bugün doğub. Yanında erkək bala. Südü 20-22 litr. Buyurun baxın. Əmcəklər də uzun, göstə balasında. Bugün doğub, hələ təzə ayağa durur. Kim almaq istəsə mal sahibinin əlaqə nömrəsini yerləşdirəcəm, əlaqə saxlaya bilər. Super bir düyədir, super. İkinci qarına alaqara cinsindən gördüyünüz kimi yekə bir maldır, balası da yekədir. Yanında erkək bala. Bugün doğu maşallah olsun, elə bir 15 günlük yanında balası var. Buyurun baxın, kim almaq istəsə əlaqə saxlaya bilər, gedib baxıb yoxlayıb ala bilər. Mal da göz qabağında. Buyurun bax. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Belə videolar sizlər üçün paylaşırıq. Siz də baxın. Xoşunuz gələn malı buyurun gedin. Yoxlayın, alın.